Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfiniz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saati verilişi efirdədir. İngilis dilindən bugünkü mövzumuz mübtədi xəbər uzlaşmasıdır. Nəinki İngilis dilində belə deyək də, həm bizim öz doğma ana dilimizdə də siz bilirsiniz ki, mübtədi və xəbər cümlə daxilində mütləq şəxs və kəmiyyətə görə uzlaşmalıdır. Yəni mübtədi əgər cəmdədirsə, bizim xəbərimiz də mütləq cəmdə işlənməlidir. Və yaxud da şəxsə görə uzlaşmada da belə olacaqsa, tutaq ki, mübtədimiz fərz eləyək ki, üçüncü şəxsin təkindədir. O zaman bizim xəbərimiz də üçüncü şəxsin təkində olmalıdır. Deməli, həmin formaya düşməlidir. Müasir ingilis dilində bu dediyimiz məsələlər çox önəmlidir. Yəni mütləq biz cümlə daxilində həm nitqimizdə, həm testlərdə o uzlaşmaya deməli riayət eləməliyik. Belə bir məsələ var. İngilis dilində bizim qarşımıza çıxacaq olan xəbərlər adətən tək və ya cəm xəbərlər olurlar. Tək xəbərlər məsələn biz misal kimi göstərə bilərik, testlərdə bizə rast gələcək, deməli is-di, was-di, has-di və yaxud da does-di və yaxud da indiki sadə zamanda, yəni present simple zamanda siz bilirsiniz ki, feilin sonunda üçüncü şəxsin təkində s-s olur. O, təkliyin əlamətidir. Məsələn, burada feili vermişik, go feilini. Sonunda is var. Bununla yanaşı biz bilirik ki, ingilis dilində bizə cəm xəbərlər də rast gələcək və yaxud rast gəlir. Bunlar da deməli hansılardır? Are-dır, were-dür, have-dir, eyni zamanda do-dur və sadəcə feilin özüdür. Yəni hər hansısa bir şəkilçi qəbul etmədən feilin özü indiki sadə zamanda biz onu deməli cəm xəbər kimi götürürük. İsmin cəmlik məsələsi bilirik ki, biz ingilis dilində adətən deməli cümlədə mübtədələrimiz ya isimdən ifadə olunur, ya əvəzliklə ifadə olunur. Əvəzlikdə cəm əvəzlikləri bilirik. Eyni zamanda isim bölməsində biz ismin deməli cəmliyinin düzəlmə şəkli barəsində danışmışdıq. Orada demişdik ki, böyük əksəriyyət isimlərin deməli cəmi sonuna s-s əlavə etməklə, lar üstü iki şəkilçisi əlavə etməklə düzəlir. Eyni zamanda kökündən dəyişməklə düzələn isimlər var idi. Son sözünü deməli kökündən dəyişməklə, içəridən saiti dəyişməklə cəmini düzəltdiyimiz deməli isimlərimiz var idi və s. Amma bununla bərabər ingilis dilində biz həm tək xəbər kimi, həm də cəm xəbər kimi götürüb istifadə edə biləcəyimiz, testlərdə seçə biləcəyimiz deməli xəbərlərimiz də var. Bunlar adətən modal feillərdir. Siz də bilirsiniz, məsələn, should do, can do, can-in keçmiş zamanı could do, eyni zamanda must do, may do, ought to do, need do. Bunlar həm tək xəbər ola bilirlər, yəni təkdə olan mübtədədən sonra dura bilirlər, həm də cəm xəbər ola bilirlər. Bura biz bir dənə will, deməli, köməkçi feilində əlavə edə bilirik ki, gələcək sadə zamanın, eyni zamanda would köməkçi feili keçmişə nəzərən gələcək sadə zamanın düzəldilməsində deməli iştirak eləyəcək. Tək xəbər tələb edən sözlərimiz, yəni biz məsələn ingilis dilində cümlənin mübtədəsini bu sözlərdən biri ilə ifadə olunmuş görsək, o zaman biz orada tək xəbərlərdən istifadə eləməliyik. Hansı da o sözlər? Üçüncü şəxsin təkində he-di, o, kişi cinsində, she, o, qadın cinsində, it, orta cins və heyvanlar üçün istifadə edirik biz onu, cansızlar üçün istifadə edirik. Eyni zamanda birləşmələr var idi, məsələn, my brother. My brother demək bərabərdir, he deməkdir. Yəni, üçüncü şəxsin təkində və yaxud da my sister bərabərdir, she deməkdir. Yəni, bu birləşmə üçüncü şəxsin təkindədir. Eyni zamanda insan adları, xüsusi isimlər, Jim, Juan, Sam, Jane, Kate və s. Every, bilirsiniz ki, ingilisində törəmələr var, əvəzlik bölməsində danışmışdıq və bu haqda. Deməli, every-di, some-di, no-di və bunların sonuna bilirsiniz ki, body, one, sing sözlərini artırmaqla biz törəmələr formalaşdırırdıq. Həmin törəmələrin xəbərləri də mütləq təkdə olmalıdır, əgər bu törəmələr mübtədə kimi işlənibsə. All cansıza aid işlənibsə, yəni tərcüməsi hər şey deməkdirsə, o zaman biz onun xəbərini təkdə götürəcəyik.
İZA ikisindən biri, ya bu, ya o deməkdir. İZA'nın da yenə biz həm ismini, həm də xəbərini təkdə götürməliyik. İZA nə o, nə bu ikisindən heç biri mənasında işlənir. Yenə ismi də, xəbəri də tək olacaq. Ən azı özündən sonra sayıla bilən tək isim istəyir, yenə xəbəri tək olacaq. One deməli, birisi, biri kimi tərcümə olunur və onun da xəbəri tək olacaq. Match sayılmayan isimlərdən işlənir də bilirsiniz və onun da xəbəri özündən sonra gələn isim sayılmayan xəbəri isə təkdə olacaq. İç yenə ismi də xəbəri də təkdə istəyəcək, deməli təkdə işlənəcək həmin iç sözünün də xəbəri. For example, everything is under the table. Burada gördünüz ki, every-nin sonuna thing əlavə eləməklə biz görəmə düzəltdik və xəbərimiz də təkdə oldu. Claire was at home yesterday. Claire xüsusi isimdir, üçüncü şəxsin təkindədir. Və biz orada yenə xəbəri təkdə qoyduq, was şəklində oldu. Bir şeyi nəzərinizə çatdırım ki, qeyd şəklində iç əvəzliyi dedik ki, tək ismin qabağında durur və xəbəri də təkdə istəyir. Amma iç əvəzliyi özü cəm isimdən sonra durubsa cümlə daxilində, o zaman xəbər cəmdə olacaq. The pupils, for example, the pupils each have some colorful pencils. Gördüyünüz kimi burada iç cəm isimdən sonra durduğuna görə biz xəbəri cəmdə verdik. Çünki bu xəbər İçdən əvvəlki pupils deməli ismi ilə uzlaşdı. Bu qayda da ola bilər ki, hardasa testlərdə sizə rast gələ bilər. Bir testə baxaq. Choose the correct variant. Everyone in the room were frightened. Burada bu cümlədə everyone varsa, adətən every, yəni törəmələr olan cümlələrdə mübtəda mütləq onların özü olur. Və yaxud da bunu başqa bir qayda ilə də deyə bilərik. Növbəti slaytlarda o haqda danışacağıq. Deməli, əvəzlik, söz önü, isim və yaxud da isim, söz önü, isim birləşməsində hər zaman bizim xəbərimiz birinci isimdən və yaxud da əvəzliklə uzlaşacaq. Ona görə burada everyone-ın xəbəri mütləq təkdə olmalıydı, amma cəmdə də görürsünüz, ona görə doğru cavab kimi götürə bilmərik biz A variantını. B variantı, her cousin are a good education expert. Deməli, cousin üçün şəxsin təkindədir, bilirsiniz. Həm kişi cinsinə, həm də qadın cinsinə aid olan sözlərdən biridir. Üçün şəxsin təkində olduğuna görə biz onun xəbərini ar yox, iz götürməliydik. Ona görə B variantı yanlışdır. She do yox, she does. Bilirsiniz ki, do əsas fəil olanda üçün şəxsin təkində his şeyddən sonra gəlirsə, mütləq sonunda es olmalıdır. She does his deputies properly and reliably. Yəni, bu şəkildə olmalıydı. Amma do veriblər olmaz. Much worse said, little was done. Much cansız isimlərə aid işlənir və yaxud da bəzən isimsiz də işlənə bilir. Burada isimsiz işlənib, özü tək xəbər tələb etməli olduğuna görə biz burada deməli, much was said, little was done şəkilində götürməliydik, amma götürə bilmirik, düzgün verilməyibdir. Ona görə doğru cavabımız bizim olacaq Y variantı. Tək xəbərlərdən öncəki slaytlarımızda danışdıq, nümunədə göstərdik test olaraq cəm xəbər tələb edən sözlər, yəni əgər cümlənin mübtədəsi indi sadalayacağım sözlərdən biridirsə, o zaman biz deməli cəm xəbərlər işlətməliyik. Cəm xəbərlər ingilis dilində bayaq yuxarıda da dedik, are, were, have, do və yaxud da ki, sadəcə fail, indiki sadə zamanda sadəcə fail, hər hansısa bir şəkilçisiz. Deməli, we, they, you, bunlar şəxs əvəzliklərdir, bilirsiniz, cəmdə işlənir. The girls, boys, children, cəmdə olan isimlər olduğuna görə mütləq biz bunun xəbərlərini də cəm qoymalıyıq. All insana aid olanda, işlənəndə o zaman tərcüməsi hər kəs olacaq. Və yaxud da questions sözləri cəmdə olduğuna görə biz xəbərləri də mütləq cəmdə qoymalıyıq. For example, they were in San Francisco last year. Onlar keçən il San Francisco'da idilər. Gördüyünüz zeydən sonra were xəbərini qoyduq. All are ready to start. Hər kəs başlamağa hazırdır. Gördüyünüz kimi all-un tərcüməsi hər kəs olduğuna görə biz onun xəbərini də cəmdə qoymuş olduq, işlətmiş olduq. Testə baxaq. Choose a correct variant. Our neighbors cəmdədir birləşmə. Ona görə cəm xəbərləri seçməliyik. Cəm xəbərlərimiz were-dir, bir də are-dir burada. Yəni 1-3 C variantı bizim doğru cavabımız olacaq. Növbəti test tapşırığımıza baxaq. Choose a correct variant. My parents, deməli, bir birləşmə gördüyünüz kimi cəmdədir. Çünki sonunda ismi sonunda S cəm şəkilçisi var. Ona görə mən cəm xəbərləri seçəcəm yenə. 1 və 3 mənim doğru cavablarım olacaq. Were, bir də are. Yəni, doğru cavabımız A variantı oldu. İngilis dilində, deməli, bir qaydaya diqqətlə fikir vermək lazımdır. Bu qaydamız, deməli, belə olacaq.
Əgər təyinli ifadə cümlənin mübtədəsi olarsa, o zaman biz ifadənin, deməli cümləyə xəbər qoyarkən ifadənin sonuncu sözünü önəmli götürürük. Yəni, ən önəmli olan sonuncu söz olur. Xəbəri sonuncu sözə əsasən qoyuruq. Məsələn, a silver ring bir təyinli ifadədir. Burada biz, deməli, xəbər, iz xəbərimizi ring sözünə görə qoyduq və yaxud da başqa bir cümlə deyək. There are some furniture shops in Nizami Street. Burada, deməli, təyinli ifadəmiz some furniture shops-dur. Və bu ifadənin sonuncu sözü shops olduğuna görə, cəmdə olduğuna görə mən zəyə sözündən sonra R, to be-nin R formasını qoyduq. Cümləmiz oldu. There are some furniture shops in Nizami Street. Test tapşırıqlarımıza baxaq. How many variants are correct? Neçə variant doğrudur? Silk stockings made in this factory. Stockings, deməli, silk stockings bir təyinli ifadədir. Burada əsas tərəfi, yəni ifadənin sonuncu sözü stockings olduğuna görə, o da cəmdə olduğuna görə biz, deməli, cəm xəbərləri seçməliyik. Are, were və bir də will be. Biz sizinlə ilk slaytlarda qeyd eləmişdik ki, will elə bir köməkçi feildir ki, o həm tək, həm də cəm xəbər ola bilir. Ona görə biz burada will be-ni də seçə bilirik. Yəni, 1, 3, 5 doğru cavablarımızdır. 3, deməli, variant doğrudur. Yəni, doğru cavabımız A variantı oldu. Digər bir test tapşırığımız a closed shop ifadədir. Deməli, təyinli ifadədir. Əsas sözümüz shopdur. Təkdə olduğuna görə biz tək, deməli, xəbərləri seçməliyik. Burada tək xəbərlərimiz olacaq was və has been. Eyni zamanda will be, bayaq da qeyd elədim. Həm tək, həm də cəm xəbər ola bilir. Ona görə biz, deməli, 2, 3, 4 variantını seçirik. Doğru cavabımız oldu C variantı. İngiliz dilində şəxs əvəzliklərindən, deməli, ən çaşdırıcı hardasa, belə deyək də, bizim üçün biraz qarışıq kimi görsənən şəxs əvəzliyimiz ay şəxs əvəzliyidir. Hansı ki, ay mən deməkdir, birin şəxsin təkidir, təkdədir. Amma biz ondan sonra, deməli, əm işlədirik. To be indiki zamanda, present simple-da, keçmiş past simple-da was işlədəcəyik. Eyni zamanda have, deməli, indiki sadə zamanda have feilini have şəklində işlədəcəyik. Və eyni zamanda, deməli, do şəklində, aydan sonra biz do feilini do şəklində də işlədəcəyik. Yəni, buna diqqət edək. Burada bir balaca qarışıq kimi görsənən bir məsələ var. I was reading a paper when she came. O gələndə mən qəzet oxuyurdum. Aydan sonra was işlətdik. Bəzi qaydalarımızı yenə uzlaşma ilə bağlı bir sıralayacağıq. Dünyada milliyyət bildirən sözlər var. Məsələn, Chinese, Vietnamese, English və yaxud da French. Bu tipli sözlərin qarşısına Z gələndə bu bir milliyyəti bildirir və cəmdə olur. Mütləq xəbəri də cəmdə tələb eləyir. Yəni, cəm xəbərləri tələb eləyəcək özündən sonra. Are, were, have, fail. Eyni zamanda bəzi sifətlərimiz vardı ki, onlar deməli qarşısında Z işlənib isimləşirdi. Hansılar idi onlar? Old var idi, young var idi, blind var idi, deaf var idi. Deməli, the old oldusa mütləq xəbəri cəmdə qoymalıyıq. The young oldusa mütləq xəbəri, yəni o şəkildə gördüksə, the young şəklində gördüksə mübtədəni xəbəri cəmdə qoymalıyıq. The blind, the deaf, bunlar da eyni qayda ilə cəmdə işlətməliyik. The Chinese like rice very much. Çinlilər düyünü çox xoşlayır. Gördüyünüz kimi the Chinese-dən sonra like feili cəmdə işlənmiş oldu. A lot of, all of sayıla bilən cəm isim, üstə gəl. Deməli, cəmdə olan xəbərlər are, were, have, do, fail. A lot of people are standing on the corner of the street. Gördünüz ki, a lot of-dan sonra cəm isim gəldiyinə görə biz xəbəri də cəmdə qoyduq. Amma a lot of-dan sonra və yaxud da all of-dan sonra sayıla bilməyən isim gəlirsə, o zaman mən xəbəri təkdə qoyacağam. Yəni, is, was, has, does, fail, s-yes şəklində. All the juice was drunk yesterday. Dünən bütün meyvə şirəsi gördüyünüz kimi. All the juice, və yaxud da all of the juice was drunk yesterday. Dünən bütün meyvə şirəsi içildi. Test tapşırıqlarımıza baxaq, nümunə testlərə. Choose a correct variant. All the employers, gördüyünüz kimi all-dan sonra cəmdə olan isim olduğuna görə xəbərləri cəmdə qoyacaq. Are, have been və were. Yəni, 1, 2, 3 mənim doğru cavabım olacaq. 4 və 5-i yaza bilmərik. All-dan sonra isim cəm olduğuna görə cəm xəbərlər götürdük.
İkinci bir test tapşırığı, all of the information, burada gördüğünüz gibi all of'dan sonra information, Salim'in ismi işlendi. Ona göre biz tək xəbərləri götürəcəyik. Yani bunu bu şəkildə de demək olar, all cəm ismi aiddirsə xəbər cəm, Salim'in ismi aiddirsə xəbər tək olacaq. Burada was və is doğru cavablar kimi götürüləcək, yəni 2-4 bizim doğru cavabımızdır A variantı. There is, zira. İngilizcədə belə bir ifadə var. Hansısa məkanda nəyinsə kiminsə olduğunu bildirmək üçün istifadə edirdik bu ifadəni biz. Nə vaxt there is işlədirik və yaxud da there was işlədirik və yaxud da there has been işlədirik. O zaman ki, deməli, bu dediyim, adını çəkdiyim ifadələrdən sonra, yəni there is-dən, there was-dan, there has been-dən sonra ya sayıl məni isim işlənsin, ya da sayıla bilən tək isim işlənsin. Nə zaman bəs there formasında və yaxud da there were formasında, there have been formasında işlədəcəyik? O zaman ki, sayıla bilən cəm isim gəlsin bu ifadədən sonra. Məsələn, there is, görürsünüz ki, burada a bathroom testi necə olacaq? Məsələn, 3 nöqtə qoyacaqlar izin yerinə. Biz nəyə əsasən yazırıq? A bathroom sözünə əsasən ora to be formasını yazırıq. Və yaxud da there is some lemonade. Lemonade deməli sayıl məni isim olduğuna görə biz avtomatik bura deməli to be-nin is formasını yazırıq. Və yaxud da was yaza bilərik və yaxud da has been yaza bilərik zamana uyğun olaraq. There are a few flower pots at the window. Burada görürsünüz ki, ifadədir, təyinli ifadədir. Pots cəmdə olduğuna görə mən z-dən sonra are to be formasını yazmış oldum. Z ifadəsindən sonra bəzən and ilə bir-birinə bağlanan tərkib, yəni ismi birləşmədə işlənir. Bu zaman biz and-dən öncəki ismə əsasən Z-dən sonra to be forması qoyuruq. Məsələn, there is an apple tree and pear trees in the orchard. Burada görürsünüz, an apple tree and pear trees. Bu bir birləşmədir. And-dən bir-birinə bağlanıb. And-dən sonra baxmayaraq ki, burada cəmi isim var. Mən ilk gələn ismə baxıram. Apple tree tək də olduğuna görə Z-dən sonra mən deməli orada to be-nin is formasını qoydum. Testə baxaq. They are reasonable prices. Burada bir birləşmədir. Reasonable prices. Əsas tərəfə prices-dir. Və cəmdə olduğuna görə cəm xəbərləri seçirəm. Yəni are, will be, və dediyim kimi will be-yə diqqət edin hər zaman. Çünki will be həm tək, həm cəm xəbər ola bilir. Burada doğru cavabımız oldu. 1, 3, 4, yəni D variantı. Choose a correct variant. Today there are more traffic inspectors on the roads than yesterday. Deməli, zira traffic inspectors, əsas tərəf inspectors cəmdədir, ona görə zira düzgün işlənibdir. There was such a few pieces of furniture in the room. Əsas sözüm pieces-dir. Cəmdə olduğuna görə mən burada was yox, və işlətməli idim. Digər seçimimizə keçək. There is some furniture shops. Some furniture shops bir birləşmədir. Əsas sözüm shops-dir, isimim. Cəmdədir, amma burada tək verilib, olmaz. There was some chocolate spilled on the tray. Deməli, some chocolate. Əsas sözüm chocolate-dir. Salim mənim isimdir, bilirsiniz. O zaman mən orada was deməli işlədə bilərəm, doğrudur. There is a boy and three girls standing at the door. And-li birləşmədir, görürsüz. Bura cəm olsa da mən əbəri buna əsasən qoymalıyam. Təkdə olduğuna görə a boy is qoyduq. Deməli, doğru cavabımız oldu 1, 4 və 5. Yəni doğru cavabımız A variantı oldu. Əgər bir neçə mübtəda sayıla bilən və yaxud da bilməyən olsun, demə and bağlayıcısı ilə bir-birinə bağlanırsa, o zaman xəbər cəmdə olacaq. Məsələn, TV and the radio are information sources və yaxud da resources. Gördünüz ki, burada TV, the radio isimləri, mübtədaları and-lə bir-birinə bağladı. Xəbər də cəmdə oldu. Machinery and equipment. Görürsünüz ki, burada Salim'in isimlərdir. Machinery and equipment-də. Hər ikisi and-lə bir-birinə bağlandığına görə xəbərimiz cəmdə oldu. Each of, one of, deməli, bu ifadələrdən sonra mütləq isim cəmdə olacaq. Xəbərimiz və yaxud əvəzliyimiz cəmdə olacaq. Xəbərimiz isə tək olacaq. Məsələn, each of these TV channels is in English. Gördünüz ki, each of-dan sonra TV channels cəmdə oldu, amma xəbərim tək oldu. Niyə? Çünki each ilə uzlaşır. One of them was Japanese. Görürsünüz, them, deməli, cəmdə olan əvəzlikdir, amma xəbərim one ilə uzlaşdı. One of them was Japanese. Nümunə testlərə baxaq. David and Diana, burada görürsünüz, and ilə bir-birinə bağlanan üçün isim mübtəda olduğuna görə cəm xəbərləri götürürük. Have made, made, bir də will make. Dediyim kimi, will-ə diqqət edir hər zaman, həm tək, həm cəm xəbər olur. 1, 3 və 4 bizim doğru cavabımız oldu, yəni B variantı. Flowers and trees yenə, görürsünüz, həm isimlərin özü cəmdədir, həm də and-lə bir-birinə bağlanıblar deyə xəbərlər cəm olacaq. Have been, will be, bir də were, 1, 2, 3 bizim doğru cavabımız, yəni E variantı.
Diligence and honesty, burada sayılmayan isimlerdir. Diligence, çalışkanlık, honesty, doğruluq, düzlük. Hər ikisi əndlə bir-birinə bağlandığına görə biz cəmdə olan xəbərləri götürürük. Bu nümunə testimizin cavabı deməli 1-4 D variantı olacaq. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saati verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.